Kuril adalarının cənub hissəsi hazırda Rusiya tərəfindən işğal altındadır və həmin ərazilər Yaponiyaya məxsusdur. Bu barədə Yaponiya Xarici İşlər Nazirliyinin Mavi Kitab adlı illik hesabatında deyilir. Yaponiya Xarici İşlər Nazirliyi qeyd edib ki, bu ərazilərə sahiblik problemi Yaponiya-Rusiya münasibətlərini həll olunmamış ən ciddi problemidir. Bundan əvvəl Yaponiyanın baş naziri Fumio Kishida bildirib ki, ölkə hakimiyyətinin Kuril adalarının cənub hissəsini təşkil edən adalarla bağlı mövqeyi gələcəkdə də dəyişməyəcək.